Azərbaycanla Türkiyə arasında birgə turizm marşrutunun yaradılması nəzərdə tutulub. Bunu jurnalistlərə açıqlamasında Dövlət Turizm Agentliyi sədrinin müavini Azadə Hüseynova Azərbaycan-Türkiyə turizm üzrə birgə komissiyanın ikinci iclasında bildirib. Burada müxtəlif istiqamətlər var. Bunlardan biri hər iki tərəfində beynəlxalq təşkilatların da belə deyək təmsilçiliklə bağlı bir cəmiyyətdaşlıq, müxtəlif turizm sərgilərində, müxtəlif turizmlə əlaqəli tədbirlərdə bir cəmiyyətdaşlıq, turizm sənayesi nümayəndələrinin turizm sənayesi nümayəndələri ilə birgə işin təşkil olunması, hər iki tərəfdən bundan başqa təhsil sahəsində əməkdaşlıq imkanları və eyni zamanda hər iki ölkəyə, yəni həm Azərbaycandan Türkiyəyə, həm də Türkiyədən Azərbaycana gələn turist sayının artımını təşkil eləmək üçün və əməkdaşlığı daha tam möhkəmləndirmək üçün görülə biləcək işlərlə bağlı müzakirələr aparılacaqdır.